Selamünaleyküm dostlar, değerli izleyicilerim. Herkese yenidənlerimiz gəlir. Bunda karakada bir, yani böyle bu formada. Birini düzüb qoşmuşuq, inşallah işleri gəlib götürəcək, həmkirlarından. Yüngülvari açıqlama verim. Deməli, nolifazadır, 3 kW'lıq mühərrikdir. Yaxınlaşdır, zəhmət olmasan. Deməli, Kitayın zavod istehsalıdır. Kitayın zavod istehsalıdır. 6 ay zəmanət veririk işləməyinə, motoruna. Deməli, motor 3 kW'lıqdır. Buyurun, baxa bilərsiniz. 3 kW'lıq mühərrikdir. Dəqiqədə 3000 dövriyədir. 24 bıçaqlıdır. 24 dişlidir. 6 baltalıdır. 2 remellidir. Üstündə 4 dənə setkası var. Biri ot üçün. Bir də orada yemi yarma halında və yemi yemək üçün. Sonra bir saatda 500 kilogram yemidir. Deməli 7 pres otuydur. Haradasa 200-250 kilogram da qarğıdalıydır. Super keyfiyyətdədir. Yəni indiyə kimi satmışıq. Şükür Allah hələ bir üzümüzə qayıtmayıbdır. Üzümüzü ağardıb. Deməli yemi bu hissədən tökürsünüz. Yem bu hissədən tökülür. Ot bu hissədən tökülür. Yüdülmüş formalar isə yem aşağıdan, ot bu hissədən tökülür. Yəni burada belə bağlamaq üçün yerləri də var. İstəsəniz, yəni bu hissələri bağlayıb ancaq aşağı hissələrdən otu məsələn üyüdə bilər, yemi üyüdə bilər bu formada. Bağlandı aşağıdan. 4 çarxlıdır. Yəni daşınması üçün super variantlardan biridir, əlverişli variantlardan biridir. Başqa bu qədər. Nəsə sözünüz, istəyiniz, suallarınız varsa şərtdə qeyd edə bilərsiniz. İnşallah cavablandırım. Siz də yararlanın, sizin də olsun. Təşəkkür edirəm. Sağ olun.